İrəvanı deyil, Bakını seçirlər. Əgər onlara orada işləmək rahatdırsa, Rusiya biznesinin digər ölkələrə köçməsinə normal münasibət bəsləyirəm. Rusiya Prezidenti Vladimir Putin Şərq İqtisadi Forumunda belə deyib. Onun sözlərinə görə, sanksiyalarla əlaqədar adətən IT sahəsi ilə bağlı biznes nümayəndələri ölkədən gedir. Biz Rusiya biznesinin xeyrini olan hər addımı alqışlayırıq. İrəvanda işləyib faktiki olaraq Moskvada yaşamaq olar. Buna heç nə mani olmur. Gedənlərin bir çoxu artıq geri qayıdıb. Onlar başa düşüblər ki, burada qorxulu heç nə baş vermir. Hər şey sabitdir deyə Putin bildirib.